Hər birinizi xoş gördük, hörmətli kanal izləyicilərimiz. Tam əşyalarla birlikdə gördüyünüz gözəl 3 otaqlı evimizin təqdimatındayam. Bütün əşyalarla birlikdə satılır. Bu hissədə kombi yerləşdirib, hündür zirzəmiyə malikdir ki, artıq əşyalarınızı alt hissəsinə yerləşdirə bilərsiniz. Həyətinə 2 maşın daxil olur. Bütün kommunallar var, sayğaclar var, mərkəzi kanalizasiya sistemidir. Və kommunallar hamısı daimi verilir. Bir daha üz görünüşünü göstərim. Yerdən kürsüsünə özünü şahid olursunuz. Daxil olaq evimizin iç sahəsinin təqdimatına, bölgə dəhliz vasitəsilə aparılıb, gördüyünüz kimi. Döşəməsinə laminat, sağ tərəfdə yerləşir. Belə bir mətbəx var. Bütün əşyalarla birlikdə satılır. Təbii ki, şəxsi əşyalardan başqa. Əşyalar da hamısı yenidir, dəyərli izləyicilərimiz. Qonaq otağındayam. Divan, stol, stul hamısı bahalısındandır. Pəncərəsi həyətyanı sahəsinə baxır. Kombi batarkaları bu hissəyə quraşdırılıb. Kupçalı evdir, daş evdir, hörmətli izləyicilərimiz. Dövlət ipotekasına da yararlıdır. Burada yerləşir yataq otağından birincisi. Bu hissədə digər yataq otağı yerləşir. Əşyalar rahat şəkildə yerləşdirmək mümkündür. Abşeron rayonu Masazır qəsəbəsi 569 nömrəli marşrut xəttindən cəmi 250 metrik məsafədə start və qiymət 73 min manata təklif olunur. Real müştərilərdən qiymətdə razılaşmaq da olacaq. Əlaqə nömrəmiz 051 635 17 97 nömrəsi, əlaqə saxlayıb daha dolğun məlumat ala bilərsiniz.